Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə çay süfrəsinə, səhər süfrəsinə çox dadlı ponçiklər hazırlayıram. Evdə olan ərzaqlarla səhər süfrəsi üçün çox ideal bir səhər yeməyidir. Bizə lazımdır 2 ədəd yumurta, 1 stəkan qatıq və yaxud xama, 3 xörək qaşığı şəkər tozu, 1 silə çay qaşığı çay sodası, gördüyünüz kimi çay sodası təpələmə deyil, yəni tam dolu deyil, silə deyirik buna. Və təqribən 4 stəkan un lazımdır. Unu mütləq ələmək lazımdır. Dərin bir qabın içərisinə yumurtanı, şəkər tozunu əlavə edirəm. Qatığın içərisinə sodanı əlavə eləmək lazımdır. Sodanı mütləq qatıqda söndürmək lazımdır. Əgər xamadan istifadə edirsinizsə, o zaman sodanı bir qaşıq sirkədə də söndürmək olar. Bir çimdik duz və bir paket vanil əlavə edib çalırıq. Üzərinə 3 stəkan un əlavə edib qatırıq. Əvvəlcə qaşıqla qatırıq, sonra isə xəmiri yoğurmaq lazımdır. Və artıq xəmirimiz hazırdır. Mən tam 3 stəkan yarım un işlətdim. Və təbii ki, yumurtadan və undan asılı olaraq bu dəyişə bilər. 3-4 stəkan arası un işlənəcək. Ələ yapışmayan yumuşaq bir xəmir yoğurulmalıdır. Xəmiri 5-6 dəqiqə dincə qoyduqdan sonra xəmiri 1 cm qalınlıqda yayıb stakanla kəsirəm. Və kiçik bir alətlə, qapaqla və yaxud da ki, krem ucluğu ilə xəmirin ortasını da kəsib çıxartmaq lazımdır. Xəmirə ponçik forması vermək üçün xəmirin orta hissəsini kəsib çıxartmaq lazımdır. Bütün ponçikləri kəsdikdən sonra yerdə qalan xəmirimizi yenidən yoğurub, yayıb ponçik kəsirik. Ona görə də xəmirə çox un vurmaq lazım deyil ki, xəmirimiz bərkiməsin. Qazana yağ əlavə edib, qaynar yağın içərisində qızartmaq lazımdır. Və tam bişib soyduqdan sonra ponçiklərin üzərinə şəkər kirşanı səpirəm. Artıq ponçiklərimiz hazırdır. Çay süfrəsinə, səhər süfrəsinə verə bilərsiniz. Çay süfrəsində şokoladla və yaxud cemlə çox dadlı olur. Çox dadlıdır. Mütləq hazırlayın. Əminəm, bu reseplə hazırlanan ponçikləri çox bəyənəcəksiniz. Ponçikin əsas reseptidir. Bu reseplə içərisinə cem və yaxud da şokolad qoyub hazırlaya bilərsiniz. Və yaxud da ki, çox məşhur olan Amerikan ponçikləri, donuts hazırlaya bilərsiniz. Bugünlük bu qədər. Hazırlayan hər kəsə nuş olsun. Ruziniz bol, bərəkətli olsun. Videonu bəyəndinizsə, like edin. Kanalı izləməyi unutmayın. Sağ olun.